Sibara dedikdə biz yağ vəzlərinin, sibarik vəzlərinin funksiyasının artması nəzərdə tuturuq. Amma sibarik vəzlərinin funksiyasının artması ilə paralel olaraq dəridə qıcıqlanma, qaşıntı, göynəmə, sulanma və ya digər başqa səbəblər varsa artıq sibarik dermatit xəstəliyindən söhbət gedir. Sibarik dermatitin etioloji faktoru arasında ilk növbədə genetik faktor başlıca rol oynayır. Bundan başqa hətta deyərdim 80-85% hallarda tam sağlam insanlarda rast gəlinir. Eləcə də həzm sistemi orqanlarının xəstəlikləri zamanı yağ vəzlərinin funksiyalarının pozulması nəticəsində və müəyyən qrup dərman preparatlarının qəbulundan sonra sibarik dermatitin artmasını müşahidə edə bilərik. Sibarik dermatit xəstəliyi zamanı yağ vəzlərinin daha çox zəngin olduğu nahiyələrdə, əsasən qeyd edilərdim başın tüklü hissəsində, yüzdə, sinədə, kürəkdə yağ vəzlərinin funksiyasının pozulması nəticəsində dəridə qızarıqlıq, qabıqlanma, qaşınma və bəzən sulanma kimi əlamətlərə rast gələ bilirik. Sibarik dermatit xəstəliyinin müalicəsi zamanı ilk növbədə düzgün anamnez toplanmalıdır və bunun nəticəsində biz təyin edirik ki, xəstəlik genetik faktorludur yoxsa ikincili fonda yaranmışdır və buna uyğun olaraq daxilə təyin olunan preparatlar və eləcə də yerli təyin olunan steroid tərkibli şampunlar, kremlər vasitəsilə müalicə həyata keçirilir.